Şok bir məlumatı sizin nəzərinizə çatdırmaq istəyirəm. Vasif Talıbov Naxçıvanın kralıdır. Hamımını bilir. Və Naxçıvanın kralı Bakıda dəyəri milyonlarla ölçülən bir otelə sahibdir. Pullman otelinə. Və bu Seymur Talıbov, Vasif Talıbovun küçük oğlu ad günü zamanı Vasif Talıbov həmən bu oteli Seymur Talıbovun adına yazdırır. Və Seymur Talıbov da ora öz məşuqələrini gətirir. Və həmən bu məşuqələrdən də biri Günay adlı bir qız olur. Və bu qızla uyğunsuz bir yerdə yaxalanan Talıbov öz həyat yoldaşını gözünün qabağında görür. Və bu həyat yoldaşı həmən bu Günayın saçından tutaraq otel boyu sürüyür. Və Seymur Talıbov gəlib bunları ayırmaq istəyəndə Seymurun həyat yoldaşı güldanı Seymurun təpəsinə çırpır və dərhal təcili yardım Seymuru xəstəxanaya qaldırır. Bu məlumat necə gəldi? Elə də paylaşdıq ki, sizlər də xəbər duyasınız. Harınlamış məmurlar və onların övladları ölkəni talamaqla yekunlaşmırlar. Ölkədə hələ fahişəliyi təbliğ eləmək, fahişəliyi yaymaqla da məşğuldular. Çünki bunların hələ zatı fahişə nəslidir ona görə. Atası vaxtı ikən Naxçıvanda qadın tumanlarını üst-üstə giyinib çıxardırdı tekstilindən. O Vasif Talıbovdu. İndi isə özünə kral deyir. Sabahın xeyir kral. Kral sən bilirsən ki, sən kimsən.